Hər dəfə şəhətlərə baxanda, qutuları görəndə bağrım yarılırdı. Bir gün bilmədim ki, bu qutudan mənim üçün də pay gələcək. Təranə xanım bu vətənin anasıdır. Bugün o, qarışıq hisslərin ağuşundadır. Çünki onun tək oğlu Abbas qəhrəmandır. Abbas Əliyev 2-ci Qarabağ müharibəsində Füzuli-Qubadlı istiqamətində gedən şiddətli döyüşlərdə qəhrəmancasına şəhid olub. Vətən uğrunda döyüşmək böyük arzusu olub və zamanı gəlincə də könüllü döyüşə gedərək vətənə olan sevgisini, bağlılığını döyüşdə vuruşan qardaşları ilə birgə göstərdi və son nəfəsinə kimi vuruşdu. O dedi ki, mama, mən heç kimdən artıq da döyürəm, əski də döyürəm. Hamı necə mən də elə ki, sizi kim qorumalıdır? Biz gedib qorumalıyıq da. Ayın 9-undan getdi, axırıncı 3 gün qalmış, zəng gəlmədi. Görünür, Allah onu bizdən çox istədi. Allah onu bizdən çox istədi, ona görə də apardı. Nə deyə bilərəm? Allahın işidir. Düz ana kimi bir yandırır məni, amma mən Allahla üsyan eləyə bilmərəm. Mən ona fəxr edirəm, vətən sağ olsun. O mənim başımı şəhid olmamışdan da qabaq uca eləyib. Şəhid olandan sonra daha uca elədi, sağ olsun. Mən elə bir evlad böyütmüşəm ki, heç evə qarşıdan kör olmayıb o. Hamıya qarşı mehriban, güləriz, əlindən nə gəlib, hamıya kömək eləyib. Heç kimə misal süs eləməyib. Ümumiyyətlə, mən onu tanıdığım ilk gündən demişdi, ən böyük arzumdur. Əgər müharibə olsa, mən gedəcəm, könüllü də olsa. Çağırış da olsa, vətən məni çağırsa, mən gedəcəm. Gəldi evə. Çox sevinəcək. Hələ də o sevincli anı gözümün qabağında qalıb. Çox sevincli. Yəni, 10 il bir yerdə yaşadıq. Bəlkə də mən onu belə sevincli görməmişdim. Zəng eləyəndə də çox var, o yəni çox yaxşı. Mən qazi olsam da, şəhid olsam da, oğlum mənlə fəxr eləsin, vətənim mənlə fəxr eləsin deyirdi. Fəxr eləyirəm. Fəxr eləyirəm ki, elə bir mərd insanın yoldaşıyam. Bakıda doğulub boya başa çatan Abbas Əliyevin vətənə bağlılığı bir başqa idi. O, bu sevgisini içində böyüdürdü. Bu, ülvi hisslərlə dolu sevgisi ilə bərabər 8 il gözü kimi qorduğu oğlu İsmailı da vətənpərvər döyüşçü kimi böyüdürdü. Çünki Abbas özü də vətənpərvər ruhda böyümüşdü. Mənim atam qəhrəmandır. O, Qarabağ üçün şəhid oldu. Atam mərd oğlu oldu. Vətənə ayrılı oğlan oldu. Şəhidlər hamıya qismət olmur. Dedi, anama layiq oğlu. Mən şəhid olsam, anama yaxşı bax. Bəli, indi İsmail uşaq deyil, o artıq böyüdü. Çünki ata vəsiyyəti qazanıb, həm də qəhrəman atanın. İndi İsmail anasına daha yaxşı baxacaq. Ona görə ki, onun atası indi ana vətənin qoynunda uyuyor.